2021 il 17 yanvar Loto Quli ləqəbi ilə tanınan Nadir Səlifovun məzarı önünə gələn iki Azərbaycan vətəndaşı Əli Həşimovla Kənan adlı şəxs arasındakı dava silahlı insidentlə yekunlaşıb. Nəticədə tərəflərdən biri 27 yaşlı Əli Həşimov baş nahiyəsindən güllə xəsarəti alaraq həlak olub. Onu öldürməkdə şübhəli bilinən 29 yaşlı Kənan adlı şəxs isə polislərə verdiyi açıqlamada Əli Həşimovla aralarında düşmənçiliyin olduğunu bildirib. Məlumatda o da qeyd olunub ki, polislər hadisə ilə əlaqədar şübhəli bilinən daha 3 nəfəri saxlayıblar. Kriminal avtoritetin qardaşı Müşfiq Səlifov açıqlamasında bildirib ki, Nadir Səlifovun qəbri üzərində atışma yox, intihar hadisəsi baş verib. Onun sözlərinə görə Əli Həşimov başqa bir kişi və iki qızla birlikdə kriminal avtoritetin məzarına baş çəkib. Kişilər arasında borca görə mübahisə yaranıb. Əli Həşimov borcunu həyatı ilə ödəyəcəyini bildirib və daha sonra Loto Qulinin məzarı üstündə özünü güllə ilə vurub. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın. Vecna! Vecna! Vecna!